Salam aleyküm. Hardayam? Hökməli Qov yolunda. Bir də Megastora yaxın məsafədə. Mirzəli marketin yanında. Üstəbaş şifrli şəxsi tikili evdir. Üstünə qədər çerepitsadır. İki dənə qapısı var. Bir tək qapı, bir də üzdə pultdan qapısı. Yəni yeri çox yaxşı yerdə, asfalt yoldadır. Asfalt yoldan gələndə qıraqdadır. Yəni mərkəzi kanalizasiya, qaz, işıq, su. O buradan istəsən tək qapı kimi də istifadə edə bilərsən. Bir dənə balaca maşın girər yəni bura. Rahat. Buradan gəldik. Bir dənə burada otaqlar çox böyükdür. Yəni kvadrat olaraq çox yaxşıdır. Bir dənə burada yataq, bu yataq otağıdır. Görün nə boyda ölçüsü var. Ölçülər yaxşıdır. Hər yanı qoşa daşdır. Burada hamam sanuzeli aksesuarlar qoyulub, qoyulacaq. Qoyulub, qoyulacaq. Burada da gəldik. Bir dənə də burada mətbəxdir. Buranın işığını yandırmışsınız. Qaranlıq lampiçkası yanır. Bax buradan da gəldik. Bir dənə burada çox böyük zaldır. Ölçüyə bax. Zalında iki pəncərəsi var. Öz həyətini görür. Baxın. Ölçülər çox yaxşı. Böyük kvadratlı ev axtaranlar üçün bu idealdır. Arı kəsməyə qədər fikir verin. Qoşa daşdır. Bir dənə də burada yataq otağıdır. Kombi xəttləri atılıb. Qiyməti haqqında da məlumat verəcəm. Yerinə görə qiyməti var da indi. Yeri biraz baqat yerdədir. Qiyməti 61 minə. 61 min verirsən, bir dənə sənə yol qırağı jalüz qapı ilə ev verirəm. İnşallah əlaqə saxlayın. Hər qiymətə əldə evlər var. Yəni bu üstü də naves kimi düzəldilib. Nə verərlər? Heç. Sağ ol.